Bakıda körpə faciəvi şəkildə ölüb. Hadisə Suraxan rayonu Hövsan qəsəbəsi Sütçülük savxozunda baş verib. 2 yaşlı Əliyev Etibar Orucu oğlunun nəfəs borusunda qoz ləpəsi qalıb. Onun həyatını xilas etmək mümkün olmayıb. Araşdırma aparılır. Qəbələ rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində 2021-ci ildən axtarışda olan xarici ölkə vətəndaşı saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan məlumat verilib. Bildirilib ki, Oman Sultanlığının vətəndaşı Zakariya Abdullah Hasan cinayət məcəlləsinin 178.3.2-ci, yəni dələduzluq külli miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə təqsirləndirilən şəxs qismində istintaqa cəlb olunmasına baxmayaraq, o məsuliyyətdən yayınmağa cəhd edib. Belə ki, 3 ilə yaxın müddətdə paytaxtda, eləcə də Respublikanın digər bölgələrində gizlənməyə çalışıb. Qəbələ rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində həmin şəxsin yeri Bakı şəhərində müəyyən edilərək saxlanılıb və aidiyyatı üzrə təhvil verilib.